Aydın müəllim, xoş gördük sizi. Təşəkkür. Aydın müəllim, ilk sualımız media ilə bağlıdır. Azərbaycan mediası, belə deyək ki, prezidentin son sərəncamından sonra, Əli Həsən vəzifədən çıxarılan sonra bir nəzarətsiz qalıb. Medianın indiki durumunu necə görürsünüz və necə təmizlənməlidir bu saha? Dəvət üçün təşəkkür, sual üçün də təşəkkür. Hesab eləmirəm, cənab prezidentin Əli Həsənovu işdən azad etməsini mətbuatla bağlılığı var. Əli Həsənov bir çox məsələlərdə köməkçi idi, o cümlədən də mətbuat əlində idi. Əli Həsənov oliqarx tipində bir adam idi. Nə bilim, ayrı biznesi də vardı, o cümlədən mətbuatı da çevirmişdi biznesə. Sadəcə, cənab prezidentin bu fərmanını ona görə alqışlamaq lazımdır ki, dövlət strukturunda birbaşa prezidentin öz qoltuğunun altında bir oliqarxdan xilas oldu. O ki, qaldı medianın Əli Həsənovsuz, post Əli Həsənov dövrünə. Mən inanmıram elə bir anlayış qalsın. Çünki Əli Həsənov medianı məhv elədi və medianı məhv eləməyi onun özünü məhv elədi. Artıq Azərbaycanda media siyasəti deyilən bir şey anlayış yoxdur. Niyə yoxdur? Media nəhəng bir strukturdur, sindikatdır, holdingdir. Azərbaycanda elə bir şey artıq qalmayıb. Biz jurnalistikanın, beynəlxalq jurnalistikanın və milli jurnalistikanın prinsiplərini uzlaşdıranda indi hamınız istedadlı, talantlı, mübariz adamlarsınız. Bu formatda, bu quruluşda, bu prinsipdə media yoxdur heç arada. Medianın işi araşdırma, fakt, xəbər, analiz, təhlil və sonraki publisistika tərəfi var. O çərki var, portreti var, nə bilim, sahəvi jurnalistika var, sahəvi media var. Bizdə heç bu boyda Azərbaycanın bu boyda sərvəti ilə, bu boyda dəniz böyründə bir dənə sualtı gəmisi yoxdur. Bizdə kosmos jurnalistikası yoxdur, yəni kosmonavtikadan yazan jurnalistika yoxdur. Biz heç pambıqçılıq, əkinçilik ölkəsi, əkinçilik jurnalistikası yoxdur. Həsən bəy Zərdabi tutaq ki, Peterburqdan oxuyub gəlib Dumanın qlasnısı olanda ayrı qəzet buraxardı da. Bu ölkənin mahiyyətində əkinçilik var, neftçilik var. Bir dənə komandamız vardı, adı neftçi idi. Bir dənə qəzetimiz vardı, adı əkinçi idi. Amma qloballaşan dünyaya qəfil elə bilir ki, biz abort olunmuş halda düşdük. Hazır kalkalarla kəşdik və Əli Həsənov işdən azad olunmaqla, səlahiyyətdən məhrum olunmaqla o demək deyil ki, media evi, yəni o strukturu zərərsizləşdi. Bir bayquş öləndə də ziyan vurur. O tör-tökünkilər o qədər mane olacaq, o qədər hələ bulandıracaqlar, kimin qanadı altına keçsinlər, təzədən necə şantaj yolunu seçsinlər, kimi şantajla ələ keçirsinlər. Faciə ondadır ki, media hökmran olmaqdansa, kimisə şantaj eləyir, kompromatla üstünə gedir və özü özün ona satır, qul eləyir. Media hakim olmaqdansa, hakimə qul olur. Və Əli Həsənov, o, belə deyim, o Qarbaçov deyən kimi, onu bir dəfə güllələyib, üstündə bir min dəfə də təzdən güllələmək lazımdır. Azərbaycan rəhbərlərindən birinin haqqında demişdi. Və Əli Həsənov elədir. Əli Həsənov gərək min dəfə güllələyəsən. Əli Həsənov, çox maraqlıdır ki, Əli Həsənov işdən çıxarılandan sonra 20-ci açıqlamasında belə bir cavab vermişdi ki, Azərbaycan mediasının indiki vəziyyəti Azərbaycanın indiki durumuna adekvatdır. Yəni, bu sözdən sonra bu fikirlə razılaşırsınız, yoxsa? Ya, mən o adam siyasətlə məşğul olub, suyu üfürə-üfürə içən adamdır, sözü
qorxa-qorxa deyən adamdır. O cəsarəti gözləmə ki, bu dediyi fikirdə nəsə var. Tam səmimi şəkildə eləyib. Azərbaycan hökuməti nə gündədir, mediası da o gündədir. Rüşvətə bulaşmış, monopoliyada olan, ləbbək deyən, müti. O səmimi demək olmaz ona, yəni söz oynadıb da demək olmaz. O Əli Həsənovdan o cəsarəti, o peşəkarlığı, sənətkarlığı gözləmək lazımdır, amma həqiqətidir. Ölkəmiz nə gündədir, mətbuatımız da o gündədir. Və o, öz də bunu şey kimidir, bə, özünü sığortalamaq üçün də, yəni ki, həmişə təbliğ edib, axı, Azərbaycan analogsuz dövlətdir filan, yəni Azərbaycan mətbuatı da analogsuzdur. Orada başqa şey gözləmə. Həmişəki bəsit Əli Həsənov. Maraqlı, 90-cı illərin ortalarından başlayaraq Azərbaycan mediasında çox böyük bir canlanma yarandı. Müstəqil qəzetlər, müstəqil jurnalistlər və oxucu kütləsi də xeyli artmışdı, belə deyək. Və sonra bu trend niyə davam eləmədi? Bunun əsas günahkarı kim idi? Jurnalistlər də günahkarı idi. Bir şey deyim. Məsələn, iki faktla deyəcəm. İki fakt. Bizə elə gəlir o qəzetlər müstəqil olub. Müstəqillik dövrünün qəzetlərin aydınlıq, hə? Səs, Naxçıvan, Azadlıq, hə? Yeni Müsavat. Biz hesab eləmişik ki, onlar müstəqildir. Və iki fakt deyib. Tutaq ki, bu dəqiqə Xalq qəzetinin baş redaktorudur, Həsən Həsənov. Məsələn, bu adam Naxçıvan mı qəzetində, yoxsa Yeni Azərbaycan qəzetində? Sıravi bir işçi olub. Amma qəflətən AzTV-yə xəbərlərə rəhbər, oradan Xalq qəzetinə. Biz elə bilmişik ki, tutaq ki, Həsən Həsənov Yeni Azərbaycan qəzetində sıravi bir işçidir. Həsən Həsənov o qəzetə gəlməmişdən, Yeni Azərbaycana tutaq ki, korrektor gəlməmişdən bilinirdi ki, o Xalq qəzetinin baş redaktoru olacaq. Biz bilməmişik. Və yaxud İbrahim Məmməd. Azadlıqda yazı yazır. Xalq alqışlar. Yazan, təhlilçi gəlib. İki gündən sonra məlum olur ki, AYNES-dədir. AYNES-dən qovulur, adamın fərmanı verilir ki, Ramiz Mehdiyevin köməkçisi, referenti. Bizə elə gəlir İbrahim Məmmədli azadlıq eşqi ilə yanan adam olur. Müstəqillik görüntüsü. Biz yegana xalqıq, özümüz özümüzü aldatmaqdan zövq alırıq. Özümüzə yalan deməyi xoşlayırıq. Yəni, olmayıb. Mahiyyətdə müstəqillik olmayıb. Niyə aydınlığı dedim? Aydınlıq böyük imzalar verib. Amma sonra bax, aydınlığın imzaları haradaydı? Xalq qəzetində baş redaktor, baş redaktor Mavini. Aydınlığı yaradan Babək Hüseynoğlu AzTV-nin müxbiri. Əhvalımızı açmaq üçün deyim. Bu, Babək Hüseynoğlunun iş yoldaşlarından biri danışıb. Mənim rəhmətliyə böyük hörmətim var, amma mahiyyəti izah eləmək üçün ondan dəyərli imza tanımıram təqdim edim. AzTV-də Xalq Cəbhəsinin özəyini yaradırlar. Təbii ki, Babək Hüseynoğlu öndədir. Davay, mitingə. Rədd olsun Vəzirov. Hamı getdi, əl çaldılar. O qədər ki, Vəzirov getdi. Sonra Babək Hüseynoğlu yenə miting təşəbbüsündə bulunanda deyirlər ki, Babək bəy, bəs Vəzirov getdi də, deyir ki, idiom daşı. Davam edirik. Mütəllibovu da yola salırlar. Gəlib Elçi bəy, Babək Hüseynoğlu yenə miting deyəndə deyirlər ki, Babək bəy, bu Vəzirovu başa düşdü. Mütəllibovu da başa düşdü, kommunist idi. Bəs Elçi bəy niyə? Deyir ki, məqsədə hələ çatmamışıq, idiom daşı. Və hakimiyyət dəyişən günün səhərsi Babək Hüseynoğlu təyin olunur AzTV-nin sədri. Məlum olur ki, məqsəd budur. Yəni, biz falçı və ekstrasens medium deyilik, amma həm günahkarıq, həm də günahkar deyilik. Ona qalsa, o eksistensializmi Azərbaycana tətbiq eləmək də düzdür. Hər bir fikirə şübhə ilə yanaşmaq, onda adamın ailəsi də dağılar, uşağından da imtina edilər. Sadəcə, bizə yalan deyən adamlar çox əzlafcasına gözəl yalan deyirlər, aldada bilirlər bizi. Bu aldatma da ilk növbədə medianın əli ilə olur. Ona görə dedim, media şantajla, kompromatla özün satır, qul edir özün. Halbuki əldə saxlamalıdır.
Əlim bəy, siz sosial şəbəkələrdə ən fəal izləyənlərdən biri mənim. Sizin tələbə yoldaşınız Mirşahin Ağayev ilə bağlı mövqeyiniz bir mənalı qarşılanmır. Sizin Mirşahin müdafiə eləmək və sizin kimi imzaya yaraşdırmırlar həm də. Bu nə ilə bağlıdır? Mirşahinin niyə müdafiə? Mirşahin haqlıdır mı? Haqlı səbəbləri də var mı? Bir dəqiqə deyim. Mən yazdığıma imza qoyuram və mənim də elə ən sərt yazım elə teleməkəndə ilk olaraq Mirşahindən olub. Mirşahin Azərbaycan teleməkanından gəlib getmiş ən parlaq nümayəndəsidir. İstedadına, təşkilatçılığına, düşüncə və təfəkkürünə, savadına, hər bir şeyə görə Mirşahin çox fövqdədir. Bilirsiniz, mən don geyindirməyin əleyhinəyəm. Azərbaycan xalqı artıq dərdliyə başlayıb, don geyindirir. İlqar Məmmədovun hərəkətinə don geyindirir, Əli Kərimlinin hərəkətinə don geyindirir, İlham Əliyevin hərəkətinə don geyindirir. Və biz dəfn etdiyimiz, tək qoyduğumuz Mirşahini, Mirşahindən Həzrəti İsa'lıq gözləyirdik. Adam bir il 8 ay evində oturub, adamın dişi ilə, dırnağı ilə ərsəyə getdiyi ANS bağlanıb, adam şantajlara məruz qalıb, adam məhrumiyyətlərə məruz qalıb, adam döyüşüb, heç vaxt yanında olmamışıq. Amma həmişə Mirşahin yanımızda olub, Əli Kərimlinin yanında olub, bütün hakimiyyət Əli Kərimliyə hətta şübhə ilə yanaşanda yeganə kanal olub, Əli Kərimliyə meydan verib, Əli Kərimli çıxıb deyib ki, arvadlarınızı göndərin. Bunu Mirşahin eləyib. Mirşahini o vaxta qədər 8 yerə işləməyə ittiham edirdilər. Nə oldu? Həmin o işlədiyi adamlar nə tər icazə verdi ki, sən çıxart Əli Kərimliyə bizim bütün təbliğatımızın anasını ağlatsın. Doğrudur. Bu iqtidar müdafiə olunası, qorunası, tərəfində durası iqtidar deyil. Amma gəlin, biraz demokrat olaq, demokratiyadan danışırıq. Adam ötərçilik götürmüşdü ki, ömrünün axırınacan. Mən Əli Kərimli nə desə onu təbliğ eləyəcəm, İsa Qəmbər nə desə onu təbliğ eləyəcəm. Mən, onda gəlin, biz belə eləyək. Hər dəfə Qurban Qurbanovun Qarabağı uduzur. Alqışlayaq da. Əli Kərimli, İsa Qəmbər, Arif Acılı, nə bilim, hamısı 27 ildir uduzurlar. Siz niyə nəzərə almırsınız ki, jurnalist üçün ən böyük sərvət, mükafat, var dövlət, eşq, hər şey onun qəhrəmanıdır, onun obyektidir. Jurnalist içindəki xoş sözləri demək istəyir, içindəki möhtəşəmliyi adam istəyir axtarıb tapıb desin. Kimi tapıb desin? Mirşahin bir gün əgər İlham Əliyev, Mehriban Əliyevə və yaxud bu iqtidar haqqında nəsə deyirsə, o onun haqqıdır. O istəyir möhtəşəmlikdən danışsın Azərbaycanla bağlı. Siz onu məhrum elədiniz, gəlmədiniz hakimiyyətə. Siz onun istədiyi xalq olmadınız. O adam içində qəbristanlıq yaratmaq istəmir. O ifadələri Azərbaycan dövləti adına demək istəyir. Deyir ki, bəli, İlham Əliyev artıq mənim üçün dövlətdir. İçindəki dövlətçilik eşqin paylaşmaq istəyir. Mən don geyindirmirəm, keçib. Amma haradaydıq bir il 8 ay bu adam təpki altında olanda? Bilirsiniz, insanları biz deyirik ki, satılıb. Ola bilər 5 ildən, 10 ildən sonra məlum olacaq ki, elə bəlkə də bugün Mirşahin bizə doğru xəbərləri deyib. 2001-ci ildə Fazil Mustafa Əbülfəz Elçibəyə görə mənə var yox söyüşü söydürürdü. Amma 2003-cü ildə artıq konstruktivləşdi, 2005-ci ildən deputatdır. Biz 30 il oturub gözləməliyik, haçan Fazil Mustafa tipində adamlar öz doğru yollarını tapacaqlar və deyəcəklər ki, bağışlayın da, mən indi mövqeyimi dəyişdim. Aydın bəy, xoş bir şeydən müsahibəni qutarmaq istəyirik. Azərbaycan mediası ilə bağlı çox rasional fikirləriniz var. Azərbaycan mediasının gələcək formatı necə olmalıdır ki, effektli işləsin, həm də real olaraq vəziyyətə uyğun olsun? Əlizim, təxminən il yarım qabaqda mən bu Moskvaya get-gəli başlamamışdan sənə də, digər sayt rəhbəri olan dostlara da deyirdim də, bunlar bu onlayn medianı da formatlaşdıracaqlar. Biraz ehtiyatlı olun.
həbs olunanı, alınanı, satılanı hamısını vərəvürdə eləyəcəklər və formatlaşdıracaqlar. Və o, il yarım qabaq sizə demişəm. Bütün hər şey mətbuatın sıfırlanmasına hesablanıb və Əli Həsənov bunu uğurla bacardı. Heç bir media siyasəti olmayacaq. Bayaq demişəm Əvəz bəylə müsahibədə, yenə də deyirəm. Əvəz Zeynalı orada yazacaq, Azər Rəşidoğlu burada yazacaq, Aydın Caniyev Facebookda yazacaq, Zamin Hacı yeni müsahibətdə lağlağı ilə hər gün köşə yazacaq, adamlar baxacaq Əvəz harada döyüşür, Azər Rəşidoğlu nə proqnoz verir, Aydın harada ağzına gələni yazır, Zamin yenə kimi lağa qoyub. Bu media deyil. Napolyon deyirdi ki, mənə 4 qəzet ver, ölkədə inqilab eləyim. İstənilən ölkədə inqilab eləyim, 4 qəzetdə. Azərbaycanda 446 jurnalistə də ev verilib. 3000 dənə də qəzet qeydiyyatdan keçib. Yüzlərlə də onlayn sayt var. Azərbaycanda bir dənə seski saxtakarlığın axıracan subut eləyib, bir məntəqədə seski saxtakarlığına görə nəticəni ləğv elətdirə bilməyən media var dırnaq içində. Neyəsən? Hansı şeydən danışırsan? Hansı mediyadan? Siyasət, nə siyasət? Yoxdur, media siyasəti yoxdur. Çünki media yoxdur. Biz danışırıq sadəcə. Demokratiyanın verdiyi imkan sosial şəbəkələrin vasitəsilə medianın tamam zərərsizləşdirilməsinə yardımcı oldu. Rusiyada 11 yaşında uşaq sosial şəbəkənin gücündən istifadə edərək, yararlanaraq dünya banklarının pulunu Rusiyaya köçürdü, Putin də ona orden verdi. Azərbaycanda 11 yaşında uşağa medianı verirsən, gedir mavi balinaya baxır, özünü asır və ciddi mətbuatı Facebook-na sıradan çıxartdılar. Hamı elə bilir ki, hər şeyə münasibət bildirməlidir. Hamı dadəylə dadəni bitişik ayrı yaza bilmir, öz adını düz yaza bilmir. Hərif səhvləri, zad, heç fikir səhvləri doludur. Adam ağıl verir Əli Kərimliyə, İsa Qəmbərə, nə bilim, İsa, Arif Hacılıyə, Pələ Hüseynə. Yaxşı, bunu Aydın köpəy oğlu eləyir. Aydın heç olmasa 30 illib görür bunları, bir kəlmə söz deyir. O da onu 8 dəfə üzr istəməklə. Zalim balası 2001-ci ildə dünyaya gəlibsən, Əli Kərimliyini iddiama çıxırsan və sənin qəzetin bunu verir. Bunu qəzet verir. 2001-ci ildə dünyaya gələn uşaq 92-93-cü illərdə küçəyə çıxmağın mümkün olmadığı iddiası ilə Əli Kərimlini tənqid edir. Əli Kərimlini tənqid eləmək lazımdır, hətta güllələmək lazımdır. Amma da 2001-ci ildə doğulan köpəy oğlunun əli ilə yoxdur. O demək deyir, məsələn, biz də vətən müharibəsi dövründə olmamışıq, amma yazırıq. Amma biz nəyi yazırıq 41-45 müharibəsindən? Hadisənin şahidi danışır, biz qurban getdiyimizdən danışırıq, biz vətən uğrunda vuruşmaqdan danışırıq. Biz Vlasovların xəyanətindən danışmırıq ki, xəyanətkarlığı təbliğ eləmirik ki, vuruşub qalib gəlməyi təbliğ eləyirik. Mətbuat bunun üçündür, ədəbiyyat bunun üçündür, nə bilim, radio, televiziya bunun üçündür. Elza Slataringiya 42 il almanların işğalında qalıb. Bir fransız mətbuatı yox, bir fransız köpəy oğlu nə dövlət başçısını, nə də xalqı ittiham eləməyib. Bir dəfə prezidentə və yaxud kanslerə, ya nə bilim, hersoqa deməyib ki, sən Elza Slataringiyanı qaytara bilmirsən, sən getməlisən. Xalq orduya və kilsəyə yardımcı olub 42 il. Siyasi zəmin yarananda, Birinci Dünya müharibəsində artıq Almaniya ucuzanda torpaqlarını geri qaytarıb. Torpaq işğalda qalıbsa, bu demək deyir ki, sənin dövlətin zəifdir. Və yaxud sənin xalqın aşağılanmalıdır, ona deməlisən, sənin qızların əsirlikdədir, sənin torpağın işğaldadır, sən kişilikdən danışma. Niyə danışmayma ki? Danışmaq lazımdır. Və bu, məqsədli şəkildə media əli ilə edilir. Təəssüf ki, İcraçılar da məhz azərbaycanlılardır. Fars, erməni, rus gəlib bizim üçün qəzet buraxıb orada bu şeyləri yazmır. Buna imza atan, bu qəzetlərə, bu saytlara imza atan azərbaycanlılardır. Nəyin qarşılığında?
Buna görə də mən bəzən fikirləşirəm, indi Mişahinlə bağlı sual verdin. Fikirləşirəm ki, bəlkə doğrudan da Mişahinin təbliğatı ilə bu ölkəni xilas eləmək olar. Artıq müstəqil mətbuatla biz satılmaq nümayiş elətdirdik, satqınlıq nümayiş elətdirdik. Bəlkə elə doğrudan Mişahinin realı ölkəni... Nikbinlik üçün heç bir əsas yoxdur. Nikbinlik üçün heç bir əsas yoxdur. Biz poetikləşdirməyək də, patetika qatmayaq ki, o Salam Sarvanın sözü olmasın ki, hə, darıxma, təsəlli verirəm, heç nə düzəlməyəcək. Əlbəttə düzələcək. Daş üstündə çiçək bitirən dünyadır ya bu. Asfalt üstündə çiçək bitir. Azərbaycan xalqını zəif bilmək lazımdır. Mən reallığı deyirəm ki, sıfır. Amma ola bilər, bir ölkənin Mehman Əliyevi varsa, Əvəz Zeynallısı varsa, Zamin Hacısı varsa, Azər Rəşidoğlusu varsa, Hüseyin Bala Səlimovu varsa, Elmdarı varsa, Şəmşadı varsa, Aydını varsa, olacaq nəsə. Amma indi yoxdur. Artıq yoxdur. Təyyarə qəzaya uğrayıb, nəticələri aradan qaldırmaq üçün vaxt istəyir, ola bilər. İndi yoxdur.